özünüzü təqdim edin. Məmmədov ağası Ağagiloğlu, yeniyetmələrdən ibarət baş məhsin köməkçisi, Avropa Dünya Çempiyonu Olimpiya mükafatçısı. Qaçırılmışsınız və sizi bir nəfər xilas etməlidir. Bu bir nəfər kim olardı? Şəxsi məhsin Vaqif Kəzibov. Ən son nəyə ürəkdən gülmüşsünüz? Ən çox Ali Başkomandanımızın o müsahibələrində demişdi ki, mən nə qədər müsahibə verdim xarici jurnalistlərə, onda çox gülmüşdü. Dediyiniz ən ağla gəlməz yalan? Ən böyle arada dostlarla oturanda şərliyirik birbirimizi, ağladırıq. Hansı dostunuza ələ vermiş sizi? Yani oturanda elə, belə oturanda elə bir stolda çay süfrəsində elə sataşırıq birbirimizə, atırıq birbirimizə sözləri. Başınıza gələn ən çılğın hadisə nə olub? Ən çılğın hadisə hafta qəzalarım bunu, bundan olub. Davamlı olarak hayatınızda ters yedən nəsə var? Yani tersliklər olur, elə də olur, olur, belə də düzəlir sonra, hamısı düzəlir sonra. Dostunuz qanunsuz iş görsə polisə zəng edərsə? Elə mənə hamı elə pagon kimi tanıyırlar. Ha, özüm gömülü istəyirəm. Bir dəfə də Gürcüstana gedəndə 102-ci otaq düşmüşdü mənə. O şəkildə göndərmişdi dostlarımıza ki, ya mən patlamam. Baba bilir ha. Eləsinə bir hadisə də olmuşdu. Ürəyinizin girişində elan yazısı olsaydı bu nə olardı? Məhəbbət. Facebook yoxsa Instagram? İkisində də varam. İkisində də varam. Baxıram. Kola yoxsa Fanta? Kola. BMW yoxsa Mercedes? BMW. Aldığınız ən gülməli mesaj? Vallahi yadıma gəlmir. Bəs Google'da ən son axtarışa verdiyiniz söz nə olur? Rəqsanənin mahnısı olur. Bir vəfa, bir vəfa atmışsan onlara, elə yandırmışsan, sevmərəm bir daha. Sizə uğur gətirən əşyə var? Yox. Yol hərəkəti qaydasını son dəfə nə vaxt pozmuşsun? 2010'da. O neçə il bundan qalır. Neçə ildir maşın istifadə olunur. Sonda məsləhət gördüyünüz film? Donjon Umlet var. Romero Donjon Umlet. O kimi ona çox istəyirəm. Təşəkkür edirik sizə. Çox sağ olun. Sağ olun.